Avtomobil alarkən aldanmayın. Patrul az əməkdaşlarından biri avtomobil satışı saytlarının birində avtomobillərə baxarkən bir avtomobil, xüsusən avtomobil haqqında yazılan əlavə məlumat hissəsində hava yastığı açılmış, vuruq, suda batmış maşınlarla müqayisə etməyin hissəsi cəlb edir. Maraqlısı odur ki, satıcı yazdığı məlumatın həqiqət olduğunu bildirmək üçün avtomobilin VIN kodunu da qeyd edib. Əməkdaşımız həmin VIN kod əsasında internet üzərində avtomobilin tarixçəsinə baxarkən qəribə hallar rastlaşıb. Saytda avtomobilin əsas zədəsinin suda batmış olduğu bildirilib. Çalışın, avtomobil alarkən diqqətli olun, mütəxəssislərlə məsləhətləşin. Gülmən Ələmdar qızı, Patrul Az.